Gülgün İsmailova Ali Məktəbə bu il qəbul edilib. Bakı Dövlət Universitetinin Jurnalistika Fakültəsində təhsil alacaq. Bu gündə gəlmişik, birinci kursuq, çox həyəcanlıyıq. İnşallah hər şey yaxşı olar bu 4 il ərzində. İnşallah gələcəkdə də Azərbaycan tanınan jurnalistlərdən olmaq məqsədim var. Ölkənin ilk ali təhsil müəssisəsi Bakı Dövlət Universitetində bu il 57 ixtisas üzrə 4269 tələbə qəbul olub. 226 nəfər 600-dən yuxarı bal toplayıb. Yəqin ki, həyəcanlı olacaq, biz kurslara heçsənə bilmirik nəyəcəyik. İnşallah həyəcanlı yaxşı olacaq. Hansı fakültəni seçmisiniz? Turizm. Həyəcanlıyam, biraz yəni ilk dərs günüdür. Yəni bütün Bakı Dövlət Universitetinə qəbul olan bütün tələbələri də təbrik edirəm ürəkdən. Hansı fakültəni seçmisən? Coğrafiya fakültəsi. Niyə məhz coğrafiya? Nə bilim, coğrafiya uşaq vaxtdan marağım var idi. Ölkənin digər ali məktəbləri də qapılarını tələbələrin üzünə açdı. Universitet həyətinə toplaşan hər kəsin üzündə əsil bayram əhval-ruhiyyəsi duyulur. İlk dəfə tələbə adını qazanan gənclər isə bu günün sevincini həyəcanla yaşayırlar. İqtisadiyyat fakültəsində ən çox mən toplamışam. 580-800 bal. Bugün mən çox xoşbəxtəm, yəni bu universitet seçdiyim üçün. Yəni mənim burada oxuyan tələbələr də bu universiteti məsləhət gördülər. Yəni mən də xoşbəxtəm ki, bura qəbul olmuşam. Hansı fakültəyə daxil olmusunuz? Dünya iqtisadiyyatı. Ümumiyyətlə, birinci kursunuz, öz hisslərinizi bizimlə bölüşərdiniz. Yaxşı hissdir. Həyəcanlıdır biraz. Yaxşıdır. 35 il əvvəl Dövlət İqtisad Universitetini bitirən Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Səlim Müslimov da bilik günü münasibəti ilə tələbələri təbrik etdi. Və bugün hər bir İqtisad Universitetinin tələbəsi olmuş bizim gənclərin hər birinə arzu edərdim ki, elə bizim o keçdiyimiz həyat yolu kimi gözəl bir yol keçməyə çalışsınlar. Yəni, əllərinə verilmiş bu imkanlardan, özlərinin o haqq eləyib qazandığı imkanlardan istifadə eləsinlər. Gecə gündüz oxusunlar, çalışsınlar, öyrənsinlər və elə düşünürəm ki, bugün ölkəmizin iqtisadiyyatının, sürətlə inkişaf edən iqtisadiyyatının hər bir sahəsində gənc iqtisadçılara böyük ehtiyac var. Qeyd edək ki, Dövlət İqtisad Universitetinə qəbul olunan 12 nəfər 650-dən, 93 nəfər isə 600-dən çox bal toplayıb. Bugün həmçinin Bakı Ali Neft Məktəbində 3 ixtisas üzrə 120 tələbə birinci kursa başlayıb. Onlardan 17-si prezidentə qayıtçısıdır. Ali Neft Məktəbi ölkədə orta bal göstəriciləri ən yüksək olan təhsil ocağıdır. Nəticələrimiz çox yüksəkdir. Sevindirici haldır ki, bizdə oxuyan bu 100 tələbə kursu, ikinci kurslar, Heyt Word'un ümumi orta balına bizim orta bal yüksəkdir. Demək biz oradan da yaxşı bizim tələbələr çalışırlar və oxuyurlar və yüksək nəticə göstərirlər. Bilik günü həmçinin Azərbaycan Dövlət Dəniz Akademiyasında da qeyd edilib. Tələbələrə hədiyələr və tələbə biletləri təqdim edilib. Bu il ölkə üzrə isə 33623 nəfər tələbə adını qazanıb. Türkan Mahmudova, Aysel Fərziyeva, Ziyallah Yarovciyev, Mustafayev, Lider TV.